Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Milli qəhrəman Mübariz İbrahimovun anası Şamama İbrahimova vəfat edib. Yeni Sabah az xəbər verir ki, bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Qeyd edək ki, Mübariz İbrahimov 1988-ci il fevralın 7-sində Biləsuvar rayonunun Əliabad kəndində anadan olub. 2009-cu ilin avqust ayında gizli rütbəsində hərbi xidmətdə çalışmağa başlayıb. 2010-cu il iyunun 18-də tarixində tək başına iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçib çox sayda erməni əskər və zabitini məhv edib. O düşmənə ciddi zərbə vurduqdan sonra səhər saatlarında şəhid olub. İbrahimovun nəşi 2010-cu il noyabrın 6-sında Azərbaycana təslim edilib və 2-ci fəxri xiyabanda dəfn olunub.